göstərərdiniz? Bilirsən nə sərdir, mən sənə bir də söyləyəm. Burada adamlar var, oturur, söhbət eləyirik. Allahımıza and olsun. Deyir, bu gələnlər belə deyirəm, deyir, bax, bunlar mənim qapı bir qonşularımdır. Erməni, ha. Bu Azərbaycan. Ermənistanda sorğu keçirilib. Azərbaycanlı görsəniz nə edərsiniz? Hansı reaksiyanı verərsiniz? Eyni sualla Bakı şəhər sakinlərinə müraciət etdik. Erməni görsəniz nə edərsiniz? Hansı reaksiyanı verərsiniz? Pis düşmandır da. Azərbaycan xalqının ürəyində elə bir o qədər mərhəmət hissi var ki, o qədər belə mehribanlıq var ki, kim olsun o da istəmir də dura ona nə isə bir şey eləyə. Ona görə də sənin özündən, mənim özümdən asıl dövbüyə biz bir erməni öldürməklə, beş erməni öldürməklə, 50 minə qədər Azərbaycanda, Bakıda erməni yaşayır. Kim onunla qələbə çalacaq ki, yox. Amma hər halda dünyada dostluqdan, mehribançılıqdan gözəl şey yoxdur. Bəs ümumiyyətlə, bax, dediniz var, ümumiyyətlə görürsəniz erməndir, siz onu evinizə qonaq dəvət edərsiniz? Xeyr, eləyə bilmərəm. Eləyə bilmərəm o evimdəki çörəklər. Tikələr hamısı bana haram olar, olmazaq da mənim bəyat dedim ki, əzizlərim orada, mən də ermənini gətirim evimə. Elə şey olmazaq. Da. Bakıda görsəniz, məsələn biri gəlir, məsələn. Mən erməni görsəm, onu görüşəcəm, dost kimi, millət kimi, insan kimi, nə olacaq? Onu... Biz də erməni kimi deyirik ki, deyə, bu düşməndir, bunu öldürdüm. Ermənə belədir. Bəs onu siz görsəniz, evinizə qonaq dəvət edərsiniz mi? Erməniyə verirəm. Qonaq dəvət edərsiniz? Bəli. Aydındır. Çox sərt olardı məncə. Heç onun bu ərazidə, bu Azərbaycan ərazisində ayaq basması heç məncə düzgün bir iş deyil, heç imkan verilməli deyil. Yəni, necə deyim? Yəni, düşmən kimi, qəbul edirəm. Təbii ki, düşməndir və düşmən kimi qəbul edirəm. Reaksiyanızda sərt olardı. Sərt olardı, bəli. Nisbəti göstərərdiniz? Mən birinci insan olaraq, insan olaraq, o ermənidirsə, bizim ölkə gəlibsə, səbəbini axtarardım. Ki, nəyə görə gəlib? Kəşfiyyatçıdır mı? Bəlkə bunu qabıblar, məcbur olub qaçıbdır. Çünki orada vəziyyət bambaşqadır. Belə deyim də, düşmən gözünə baxaram. Çünki bizim anamızı, bazımızı doğrubular. Barışmaram. Bizim bir qəhrəmanımız var, Qarabağ qazisi. Deyir, erməni bizim düşmənimizdir, bunu bilin. Yəni, o adam onu yaşayıbdır, göz qoyub Qarabağda. Şəhidlərimiz Allah rəhmət eləsin. Onlar torpağın altında yatırlar ki, biz bu torpağın altında sərbəst gəzək. Mən şəhidlər xiyabana çıxanda ürəyim əsir. Bazardım qədər Allahın buyurduğu kitabdan oxuyub hədiyə eləyirəm onların ruhuna. Ora özür istəyirəm, ay xanım, gedib qərənfil düzmək lazım deyil. Ora gedib örnək götürmək lazımdır ki, biz gedək öz torpaqlarımızı sülh yolundan olsa sülh yolundan, müharibə yolundan olsa müharibə yolundan, ona dövlət qərar verir, mən yox. Cənab prezident, nə desə mən birinci hazıram ona. Sülhləndə gedərəm, müharibəyləndə. And ola Allahın izzətinə, babam İmam Hüseynin hörmətinə, birinci mən Lasın uğrunda, Qarabağ uğrunda fərqi yoxdur. Ölməyə mən hazırım. Burda. Bəli, bəli, tam gördünüz, münasibətiniz necə olardı? Hükümət öldüm ya, öldürərəm, amma qorxuram. Yəni düşmən kimi çünki... qəbul edirsiniz onları? Yə düşməndilər də əslində. Bəli. Mənim hazır çörəyim, hazır torpağım, hazır evimi, işimi alt üst edib, yurd edib. Reaksiyam çox pis, özdə var. Var, özdə görsəm də çox pis olar, əlbət ki, pis olar. Sizə dedim axı, biz onların səviyyəsində düşməməliyik. Aydındır, bəli. Türk elə türkdir. Türkün zəifliyi ondadır ki, o kişidir. Kişilər həmişə ürəyi yumşaq olur. Amma torpaqlarımızı gec də olsa biz alacağıq. Zor xoş o torpaqları biz o erməni dağlarında qoyası döyürük. Vəssalam. Verərdik. Belə baxanda bilirsiniz, heç bir reaksiya. Belə deyək. Bu qaqay mövcud bir reaksiya. Elə bizim o xanım deyən kimi nə reaksiya ola bilər? Yəqin gəlibsə, gəlib. Bilirsiniz, belə baxanda insanlarda bu... Я не знаю, как на азербайджанском правильно сказать, милосердие умало, да? Bilmirəm, bəlkə də o milosердие də yox, yəni ki, nə bilim, bilmirəm, yəni reaksiya elə olardı ki, gəlib-gəlib də, nağayraq, da, nol reaksiya. Lab, nabarot, bəlkə bir tərəfdən, yəni ki, bu gəlib mənim ayağıma gəlib də, bəlkə də bax, bu olardı ki, məndəki, hə, yəni bu şəhərimiz çox gözəlləşib, da, keçən dəfə şeydən, prixoddan düşürəm, iki nəfər qızla oğlandı, yəni şeydilər,
turist var. Görünür bunlardan ki turist var. Düşürlər aşağı eskalatora, düşürlər. Oğlan qıza deyir ki, mən axı sənə dedim ki, yəni rusca danışır. Deyir, mən axı sənə dedim ki, Bakı çox gözəl şəhərdir. Qız da deyir, bax bax gör o falan yerə bax gör nə gözəldir. Deyir, mən sənə dedim axı, doğrudan da Bakı çox gözəl şəhərdir və gəlibsə gəlib də, yəni ayağıma gəlib, gözəlliyinə görə gəlib Bakının. Xoş gəlməyib. Amma gəlib də. Çortsinim. Mənfi reaksiya verirəm. Çünki atam şəhid olub Qarabağda. Onlara reaksiyam necə olmalıdır? Ümumiyyətlə, xaricdə də gedəndə görürəm onları, onlardan uzaq dururam. Xoşuma gəlmir o millət mənim. Mən qucaqlamazdım. Döymə, söymək, o hökumət özü baxsın. Onu döyəcəm, hökumət mənə indi bəlkə iş verəcək. Mənə nəyim lazımdır, onu deyirəm. Sonra indi qıraq adamla, özüm işləri bir dənəşilə vuranda az qalar. Nəyim indi, cərimələrlə. Erməniyə vursa mənə ömürlük verəcək, mənə lazımdır o. Düşmənin qabağa çıxır, nə reaksiya verərsən? Belə. Ey, bir iki cümlə yaşamaq deyində bir dəqiqə. Nə deyim, Ayxanım, mən şəxsən düşmənin qabağıma çıxsa, siz necə, siz olursunuz mənim yerimdə. Nə reaksiya verərsiniz, sən mən də elə təbii ki. Bakıda bir söz deyim, Azərbaycan demokratik dövlətdirsə, mən ona reaksiya versəm belə, mən ona heç bir müdaxilə eləyənmərəm. Çünki mənim haqqım yoxdur. Yəni, həmin anda, həmin zamanda özünüzə bilirsiniz ki, mən polislər tuta bilər. Nəyə görə? Çünki mən heç bir reaksiya verənmərəm. Maksimum ona eləyə bilərəm ki, mən onun yanında gəzmərəm, onu gördüm qırağa çəkilərəm. Çünki mənim düşmənimdir o. O ki, bizim belə deyək, ulu babalarımızı, belə deyək, analarımızı, bazılarımızı incidiblərsə, əziyyət veriblərsə, işgəncə veriblərsə nənələrimizə, deməli olar. Onlarda belə deyək, mərdlik yoxdur, namərdlər. Biz də ki, elə tərbiyyə ilə böyümüşük ki, elə panetika ilə böyümüşük ki, namərdlərin yanında gəzməriyyət var. Çünki biz mərd böyümüşük, mərdlərin yanında. Mən görürəm, gəlir, mən qırağa çəkilərəm. Ona başqa mən reaksiya heç bir şey eləyənmərəm. Maksimum bir dənə onu baxaram ki, gördüm ki, hə, artıq əski bir nəsə edir, ucaq onda baxmaram polis filan. Elə onu qoyub elə həmin momentdə özümüzə bildiricək. Həm elmi, həm də belə bədii üslubda danışmağım məncə daha yaxşı olur. Buyurun.